Dinamik tarazlıq. Siz bu dərsdə dinamik tarazlıq haqqında öyrənəcək, dinamik tarazlığın əldə olunma şərtləri və tarazlıqda olan sistemlərə aid nümunələrlə tanış olacaqsınız. Bir çuxur qazdığınızı təsəvvür edin və təsəvvür edin ki, dostlarınızdan biri həmin çuxuru doldurur. Əgər siz çuxuru dostunuzdan daha sürətlə qazırsınızsa, çuxur dərinləşəcək. Yox, əgər dostunuz çuxuru daha sürətlə doldurursa, o kiçiləcək. Lakin bu iki prosesin sürəti eyni olduqda, çuxurun ölçüsündə heç bir dəyişiklik baş verməyəcək. Həmin mülahizə hər hansı dönən reaksiyaya da aid edilə bilər. Əgər reagentlərdən məhsulun alındığı düzünə reaksiyanın sürəti, məhsulun reagentə çevrildiyi reaksiyanın sürətinə bərabər olarsa, tarazlıq halı yaranar. Bunu dinamik tarazlıq adlandıracağıq. Çünki hər iki proses eyni anda baş verir. Lakin burada müşahidə oluna bilən heç bir dəyişiklik yoxdur. Kimyəvi reaksiya yaxud faza dəyişikliyi kimi proseslər üçün tarazlıq halının iki mühüm şərti var. Birinci, proses dönən olmalıdır. İkinci, o qapalı sistemdə baş verməlidir. Qapalı sistem dedikdə ətraf mühitlə heç bir maddə mübadiləsi olmayan, yalnız enerji mübadiləsi baş verə bilən sistemlər başa düşülür. Tarazlıq halında olan reaksiyalara misal olaraq hidrogen və yod arasında baş verən reaksiyanı göstərmək olar. Qapalı qabda hidrogen-yodid əmələ gəlməsi ilə gedən reaksiyanın ilk anlarında hidrogenin və yodun qatılıqları yüksək olur. Hidrogen-yodid əmələ gəldikcə onların qatılıqları azalır. Reaksiya davam etdikcə hidrogen-yodidin qatılığı artır. Hidrogen-yodidin qatılığı müəyyən bir həddə çatdıqdan sonra reaksiya tarazlıq halında olur. Bu halda zaman keçsə də hidrogenin və yodun qatılıqları dəyişmir. Beləliklə, burada nə baş verir? Hidrogenlə yodun reaksiyasından hidrogen-yodid əmələ gəlir. Buna paralel olaraq hidrogen-yodid də parçalanaraq hidrogeni və yodu əmələ gətirir. Beləliklə, hər iki reaksiya eyni zamanda baş verir, lakin heç bir dəyişiklik müşahidə olunmur. Yəni ki, sistem dinamik tarazlıq halına keçdikdə, əslində heç bir reaksiya dayanmır. Əgər bankanın ağzı açılsa nə baş verər? Zəhmət olmasa dərsi saxlayın. Düşünün və sonra davam edin. Qapaq açıldıqda sistem artıq tarazlıqda olmur. Çünki həm reagentlər, həm də məhsul qabı tərk edə bilir. Maye bromun qaz halını keçdiyi sistem otaq temperaturunda tarazlıqda olur. Yada salaq ki, bu reaksiya deyil, bir faza keçididir. Faza keçidləri də münasib şəraitdə tarazlıqda ola bilər. Maye brom buxarlandıqca qaz halında olan brom kondensləşə bilir. Burada da tarazlıq halı üçün heç bir makroskopik dəyişiklik müşahidə olunmur. Bu halda da sistem dinamik tarazlıq halında olur. Ümumiləşdirsək, dönən reaksiyalarda düzünə gedən reaksiyaların sürəti, əksinə gedən reaksiyaların sürətinə bərabər olduqda tarazlıq halı yaranır. Müşahidə ediləcək heç bir dəyişiklik baş verməsə də, reaksiya hər iki istiqamətdə baş verir. Beləcə dinamik tarazlıq halı yaranmış olur. Bu video Azərbaycan Respublikası Təhsil Nazirliyinin təşkil etdiyi Təhsildə İnkişaf və İnnovasiyalar üzrə 1-ci qrant müsabiqəsində qalib olmuş Kimyafobiya ilə Mübarizə layihəsi çərçivəsində tərcümə edilib.